Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Mən Əliyeva Lalə. Biz bu gün sizin 7-ci sinf dərssinə aid olan növbəti mövzumuzla, bəhsət və mürəkkəb maddələr allotropiya ilə tanış oluruq. Gəlin başlayaq. Tərkibinə görə maddələr 2 yerə bölünür və biz bunu sxemdə daha gözəl, daha aydın şəkildə görürük. Yəni sizin kitabınızda da bu daha aydın şəkildə göstərilmişdir. Bəhsət maddələr və mürəkkəb maddələr. Bəhsət maddələr nədir? Eyni kimyəvi atomlardan təşkil olunur. Mürəkkəb maddələr nədir? Müxtəlif element atomlarından təşkil olunur. Daha sonra baxırıq, bəsit maddələr 2 yerə ayrılır: metalların əmələ gətirdiyi bəsit maddələr, qeyri-metalların əmələ gətirdiyi bəsit maddələr. Daha sonra keçirik mürəkkəb maddələrə: üzü maddələr və qeyri-üzü maddələr. Qeyri-üzü maddələr əmələ gətirir oksidlər, əsaslar, turşular və duzlar baxırıq metalların əmələ gətirdiyi bəsit maddələrə. Litium, natrium, kalium, rubidium, sezyum, beriyum, maqnezium, kalsium, baxın, yəni cədvəldə verilənlərin hamısı. Qeyri-metalların əmələ gətirdiyi bəsit maddələrə hidrogen, bor, karbon, silisium, oksigen, azot, kükürd, fluor, xlor, brom, iyod və s. təbii ki, cədvəldə göstərilədik kimindir. Daha sonra baxırıq mürəkkəb maddələrə, özü maddələrdən baxırıq. Baxın, etil spirtidir, C6H12O6 bizim glükozamızdır, CH4 bizim metan qazımızdır. Təbii ki, siz bu maddələri üzvi kimyanı keçən zaman, üzvi maddələri keçəndə daha dərindən öyrənəcəksiniz, amma yenə də burada mən sizə deyim, biləsiniz. Yer üzvi maddələr isə oksidlər, əsaslar, turşular və duzlardır. Yəni baxırıq, karbonun oksidləridir. Əsaslardır, metalOH -UH şəklində göstərilir. Turşulardır. Baxın, sulfat turşusudur, fosfat turşusudur, nitrat turşusudur, duzlar natrium xlorudur, kalsium sulfatdır və s. buraya aiddir. Metallar və qeyri-metallar bir-birlərindən bəzi xarakter xassələrinə görə fərqlənirlər. Metallar, baxın, bu vacib məsələdir. Metallar adi şəraitdə bərk halda olur. Elektrik cərəyanını və istiliyi yaxşı keçirir. Plastik xassətlidir, döyülür, yastlana bilər. Bəli, bu metalların xassələrinə aiddir. Keçdik qeyri-metallara. Qeyri-metallar isə adi şəraitdə qaz, maye və bərk halda olur. İstiliyi çox pis keçirir. Elektrik isə əsasən keçirmirlər. Adi şəraitdə bərk halda olan qeyri-metallar kövrək xassəlidir. Döyüldükdə isə asanlıqla xırdalana bilər. Və biz daha sonra danışırıq eyni bir kimyəvi elementin Bir neçə bəsit maddə əmələ gətirməsi hadisəsinə allotropiya, əmələ gətirdiyi bəsit maddələrə isə allotropik şəkil dəyişmələr deyilir. Ona görə də bəsit maddələrin sayı kimyəvi elementlərin sayından çoxdur. Yəni bəsit maddələr sayı 400-dən çoxdur deyə bilərik. Baxırıq daha sonra yenə allotropiya eyni bir kimyəvi elementin bir neçə bəsit maddə əmələ gətirməsi hadisəsidir əmləə gətirdiyi bəsit maddələr isə allotropik şəkil dəyişmələr deyildir. Baxırıq cədvəlimizə. Cədvəlimizdə bizə karbonun, kükürdün, oksigenin, silisiumun və fosforun əmləə gətirdiyi allotropik dəyişmələr görəcəyik. Karbon əmləə gətirir: almaz, qrafit, karbin, fullerin. Kürt nə əmləə gətirir? Kristallik fosfor. Yəni bu onun allotropik şəkildəyişməsidir. Oksigen O2, oksigen və ozon O3. Silisium kristallik, amorf fosfor ağ, qırmızı və qara allotropik şəkil dəyişmələr əmələ gətirir. Allotropiya hadisəsi 2 səbəbdən baş verir. Molekulda atomların sayının müxtəlif olmasından. Yəni baxın, bu onun göstəricisidir. Baxın, oksigenin atomlarının sayı 2 dənədir. Amma ozonun atomlarının sayı 3 dənədir. Bu 1-ci hal. 2-ci hal isə maddələrin kristal quruluşunun müxtəlif olmasıdır. Məsələn, baxın Bu almazdır. Almazın kristal quruluşuna baxın. Daha sonra baxırıq grafitə. Grafitin quruluşuna baxın. Sonra baxırıq fullerinə. Amma bunlar hər birinin tərkibi karbondur, ha? Onu sizə deyim ki, sadəcə olaraq bu kristal quruluşunun müxtəlif olmasından əmələ gələn allotropiyadır. Bəli, əziz tələbələr, əziz izləyicilər, ümid edirəm ki, siz dərsinizə başa düşdünüz, lakin yenə də Öyrəndirdiklərimizi tətbiq etmək üçün gəlin kitabımızın sonunda verilən tapşırıqları həll edək, daha dərindən dərsimizi başa düşək. Bəli, əziz izləyicilər, indi isə biz baxırıq kitabımızın sonundakı tapşırıqların həllinə. Yəni bu onun üçündür ki, öyrəndirdiklərimizi daha da yaxşı tətbiq edək, təkrarlaymış olaq həm də yaddımızdan çıxmasın. Baxırıq 1-ci suala. Deyək ki, bəsit maddələrin nömrələrini uyğun xanalarda qeyd edin. Baxaq. Baxırıq karbon qazına. Karbon qazı bəsit maddə yoxsa mürəkkəb maddə? Bəli, mürəkkəb maddə, təbii ki. Yazırıq 1. Xlor bəsit maddədir, mürəkkəb maddə. Təbii ki, bəsit maddə. Baxırıq natrium xlora. Təbii ki, mürəkkəb maddədir. 3. Hidrogen təbii ki, bəsit maddədir. Uy, çaşdım, <laughs> bir dəqiqə. Yazırıq bura 4. Oksigen təbii ki, bəsit maddədir. H2O təbii ki, mürəkkəb maddədir. CH4 nədir? Metan qazı. Təbii ki, mürəkkəb maddədir. NH3 nədir? Amoniak. Təbii ki, mürəkkəb maddədir. Bəli. Nömrələdik. Bu şəkildə də düzgün qeyd etdik. Baxaq ikinci sualımıza. Deyir ki, moş xanalara uyğun olaraq plus və minus işarələrini yazın. Yazaq da. Azot allotropik şəkil dəyişməsi varmı? Xeyr, yoxdur. Allotropik dəyişmə bayaq biz qeyd etdiyimiz kimi kükürt, karbon, oksigen, silisium və yalnız fosforda olur. Azotda əmələ gətirmir kürdə əmələ gətirir. Oksigendə əmələ gətirir. Gəlin hətta təkrər olsun deyə yenə təkrarlayaq. Kürdə nə əmələ gətirirdi? Kürdə əmələ gətirirdi: kristallik, kristallik və plastik. Plastik. Oksigendə necə əmələ gətirirdi? Oksigen və ozon. Həbətdənizdə qalsın. Baxırğ üçüncü suala. Bəhsit maddələrin əmələ gəlməsində neçə kimyəvi element iştirak edir? Fullerin nən allotropik dəyişiklikləşməsidir. Karbonun. Ağfosfor nəyindir? Təbii ki, fosforun. Almaz karbonun. Dəmir. Dəmirin təbii ki, yoxdur. Dəmirin allotropik dəyişməsi yoxdur. Kristallik kükürd. S Oksigen, təbii ki, oksigen. Neçə kim element iştirak etdi? 1 2 3 4 5. 5 kim element iştirak etdi? Baxırıq 4-cü suala. Venn diaqramında bəsit və mürəkkəb maddələrin oxşar və fərqli cəhətlərini göstərin. Gəlin göstərək. Mən buranı təmizləyim. Aha, indi biz Venn diaqramında görürük ki, bəsit və maddə və mürəkkəb maddə verilib. Bəsit maddələrin oxşar öfprəncətlərinə yazsaq, gəlin bir diaqram çəkək. Belə. Buraya yazaq bəsit maddələr, buraya yazaq mürəkkəb maddələr. Bəsit maddə eyni elementlərdən təşkil olunmuşdur. Eyni yazaq elə x əx olaraq siz bilərsiniz. Mürəkkəb maddələr müxtəlif element atomlarından təşkil olunmuşdur. Yəzaq ki, müxtəlif müxtəlif element atomlarından təşkil olunmuşdur. Çox səliqəsiz yazıram bilirəm. <laughs> yəni təkrarlayıram, təbii ki, bəsit maddələr eyni növ element atomlarından təşkil olunmuşdur. Mürəkkəb maddələr isə müxtəlif elementlərin atomlarından təşkil olunmuşdur. Bu onların fərqli cəhətləridir. Bəs yaxşı, eyni cəhətlər, oxşar cəhətlər nədir? Heç nə, hər ikisinin maddə olması. Yəni hər ikisi maddədir. Maddə olmasın. Hə, çox gözəl bir diaqram çəkdim sizlərə bilirəm. Bəli, bununla da biz tapşırıqlarımızın da sonuna gəldik və eləcə də dərsimizin sonuna gəldik. Dərsimiz bəzək əmrəkkab maddələr, allotropiya idi. Güman edirəm ki, sizə nəsə öyrətmiş oldum bu günlük dərsimiz. Bu qədər. Sağ olun, hələlik. Və bir də mən sizə onu qeyd etmək istəyərdim ki, əgər siz də kimdən ödənişli hazırlığa gəlmək istəyirsinizsə, Fəssədris mərkəzindən 055 527 25 99 nömrəsi ilə əlaqə saxlayıb qeydiyyatdan keçə bilərsiniz. Instagramdan elim altdan xətt elim tv altdan xətt adlı səhifəmizi izləyə bilərsiniz. Telegramdan isə Fəzil Ədiz mərkəzindən bizə qoşularaq kimyadan ödənişsiz sınaqlarımıza iştirak edə bilərsiniz.